reklam kıymeti 596-75-04. Siz İdman'da ifrindesiniz. Ağa tamamıyla düz dedi. Siz İdman'da ve ilişkindesiniz. Haftanın 5 günü saat 20'den 21'e sizler təqdim edirik programı ve 596-75-04'da bizim Müslüm gözləyir. İdman'da Instagram sayfasından görüb yazanlar hamıza salam olsun. İdman'da 104.fm YouTube kanalımız var. Kanalımıza abone olup tüm verilişleri oradan izleyebilirsiniz. 3W.fm.az saytının rahatlıkla bizi dinleme imkanınız var. Sizlerle ülkeden aziz dostlar. Ve Edmur Esad'ı da studiya dəvət edirəm. Çünkü Müslüm bizi hattı gözləyir. Müslüm'le danışacak. Onu himtə səsləndirəcək. Himni tapsa 5 gün bizim finalımıza iştirak edeceğim. Müslüm hoş geldin. Selam Beyeciğim. Kesmiş bayramımızın mübarek. Teşekkürler. Sabah da Konstitusiya günüdür. Ben de nasipetle... Sözü Müslüm bende olan önceki programlarda sesini eşitliğimden bende böyle bir fikir var ki ve yanılmayacağım yakin ki Müslüm gafiyeler açıp da meyhana diyen Müslüm'dü. Yoksa yok. Bəli, bəli, bəli. Sizin efendim de olmuşam başka verilişler. Ne diyebilirsin bir kafiye, bir ağız? Kafiye siz verin, kafiye ben tutun. Siz tutun ama bizim verilişle bağlı olsun, idmanda verilişle bağlı olsun, evet. Space Radio'yla bağlı olsun. Sen istiyorsan bir dəqiqə ben sana fikirləşim, vaxt verim. Buyur, ya, okuyla. Buyur. Enur Kulağa! Her il gelir, Space'den sersiviz. Her il gelir, her ay, her gün gelir, Space'den sersiviz. Her gün geliriz ve işler sersiniz. Hoştu bu cür, bu cür de heversiniz. Hoştu sizin bu cür ne heversiniz. Karabağ'dan gelsin sizin sersiniz. Her zaman aşırıda olasınız siz. Her zaman efirde olasınız siz. İdmanda galip de olasınız siz. Her gün de galip olasınız siz. Üzledim bu günleri meyhana, kesim getirmedim bütün her yana. Ben de birem bu günde meyhana, ben de birem bu günde meyhana. Her zaman galip olasınız siz, her zaman galip olasınız. Teşekkürler, teşekkürler. Müslüm işler nece gelir? Şura, siz ne desin? Var olun. Müslüm bize harada zengiliyir. Meştağ'dan. Meştağ'da, Meştağ'a salamlar, sevgiler. Evet, selam. Meştağ'dan size selam. Olmuşam, Meştağ'da Olimpiya Kompleksinde olmuşam orada. Ve Meştağ'a Olimpiya Kompleksinin rehberi Niyazi Aliyev'e salamlar burada. Müslüm. Evet. Mobil telefonu tutsan, kime özüve? Kim, özüve yoksa kimesi? Kime özüve? Özüme getirelim, benden almak ona. Onu 55 saklamak lazım lan Müslüm. Evet. Kim dinleyeyim? Ver buyurun dinleyeyim. Gelsin himnimiz. Dikkatli ol. A. Torino. B. Sampdoria. C. Napoli. D. Fiorentina. Torino ile D. C variantında kalmışım. Napoli, Sampdoria, Fiorentina, Torino. Torino olsun. Torino olsun. Evet. Son kararın. A variantı. Torino. Bəli. Kulağa sok. Endar. Müslüm Torino'nu seçti. Ne var ona? İkinci dəfə sizə şans versəydim, hansını seçərdiniz? Hazırda. Torino'nu qəbul edin mən. Edirəm. Edirəm. Yox, Müslüm, yox. Cavab səhvidir. Bugün, deyəsən, dinləyicilər üçün uğurlu bir gün deyil. Hər biri məğlub oldu. Himdə və tapa bilmirlər. Bugün heç kim çıxmayacaq mı finala? Çox maraqlıdır. Zənglər... Gəlməyinə baxmayaraq, himləri səsləndirməyimizə baxmayaraq məğlub olurlar. Elə də çətin himlər deyil, variantlar sizləri çaşdıra bilər. 596-71-04 şəhər telefonu daha bir iştirakçımızı gözləyirəm. Evinin sonuna az bir zaman qalır, o yüzden bir bağlıca tələsməyi bizi də istəyəcəm. Bizi yolda dinləyən şəxslər, işte evdə baxmayaraq bugün qeyri iş günüdür, hər halda kimlərsə işdə ola bilərlər. Bu normal bir haldır. Ve bizi işte evde mekanlar aslan olarak FM 104'ü dinleyen 3wspacefm.az saytıyla bizi dinleyen İdman'da 104 FM YouTube kanalı veya İdman'da Instagram seviyesinde dinleyen her bir kese salam olsun ve 596-71-04 aktivdir. Mobil telefonunuz yoksa, xarab olubsa, yaxşı işlemirsə, yenisini almaq istəyirsə, o zaman ayaq saxlayın, New Telekom'dan mobil telefon kazanabilirsiniz.
Ulaşım 596-71-0'da ve zengin New Telekom'a teşekkürler. Azerbaycan'da telefon mağazaları çoktu ama New Telekom'a çatan yoktu. Çünkü kıymetlerimiz çok münasip, mensullarımız ise çok keyfiyyatlıdır. Nermanov Park ile 105, Metro Nermanov'un yanı Ağa Nimetullah 90 dede yerleşirik. 050 ve 070 ile 422-23-27, 055 ile WhatsApp nömrəmiz 422-23-27 aziz dostlar. Mobil telefonların nağ şekilde satışıyla yanaşı, size eyni zamanda powerbanklar, kulaklıklar ve telefon aksesuarlarını çok münasip kıymete, keyfiyyatlı bir şekilde təqdim edirik. Zengimiz var. Alo. Alo. Ne oldu? Yine danışmamaqlar başladısa, o zaman işimiz çətin olacaq. Efir xəttini məşğul etməyin. Nəzərə alın ki, siz radio zəngiliyirsiniz. Və bu hallar tekrar olansa vacib ölçülər götürüləcək. Hüquq mühafizə orqanlarına bərabər. O yüzden gəlin, yığdığımız yerin, radionun yığdığımız ünvanın har olduğunu bilək. 596-71-04 şəhər telefonu aktivdir, əziz dostlar. Siz zəng edə bilərsiniz. Həftə bugün həftənin basır ertəsidir və idmanda proqramın him ziyafətini sizə təqdim edərkən himlər çatdırırıq və tapanlar cümə günü finalımıza yüksələcəklər. 14 finalçımız var. Sentyabr finalımız. Sentyabrın 16-sından oktyabrın 18-nə kimi oldu. Noyabr finalımız isə oktyabrın 21-dən noyabrın 15-nə kimidir və nəhayət noyabr finalımız isə noyabrın 18-dən dekabrın 13-nə kimi olacaq. Və idmandanın 5 yaşında 5 mobil telefonda həmin şəxslərə nəsib olacaq. Kimlərsə onu biz idmandan adı gününə biləcəyik. Amma hələ ki, oktyabr ayının yarışını keçirdirik. 596-71-04 şəhər telefonu aktivdir və zəng edə bilərsiniz. Türkiyə Süper Liqasından qısa olaraq danışaq. Fenerbahçe 3-2 hesabıyla qalib gəldi. Amma mən bir qara qartalı olaraq dünyanki Özgür Yankaya'nın idarə etdiyi oyunu sadəcə biraz əsəb keçirdim. 30 dəqiqə ərzində 2 penaltini rəqib qapısına verməyəsən və aşkar qırmızı vərəqəni görməyəsən və düşünün ki 30-cu dəqiqədə hər iki penalti qol olur, rəqib 10 nəfərləndir və 1-0'lıq belə bir çətin qalibiyyət olmayacaq və Beşiktaş elə bir komandadır ki, qol vursa arada gələn bir komandadır. Nəzərən ki, Denizli Sporta elə də bir güclü komanda deyil. Hər halda görünür ki, nəinki Azərbaycanda, Türkiyədə və bir çox ölkələrdə də hakim problemləri var. Amma ən dəhşətlisi mənzərə burasındadır ki, orada VAR var. Video asistent referi adlanan VAR var. Bu sistem var. Külli miqdarda pullar ödənir və hər il Türkiyə klublarından 250 minə yaxın vəsait Türkiyə Futbol Federasiyasına ödənilir VAR-la bağlı. Buna baxmayaraq heç bir yəni reallıq dayanan bir ədalət haqq yoxdur. Futbol maçlarını idarə edən hakimlər tərəfindən. Yəni tamam oyunda meydançada hakim görməyə bilər, o da bir insan. Amma əlində bir video yazı varsa, 3 nəfər oturursa VAR-da, bunu görə bilmirsə, bu dəhşətli bir mənzərədir. Və yaxud da görə bilmir, yox, görməməzlikdən gəlirsə, o ayrı bir məsələnin söhbətidir. Hər halda o onların artıq insafdır. Qırmızı vərəqə, epizodlara qırmızı vərəqlər verilmir, finansi epizodlara finansi verilmir. Offside-dan vurulmuş qollara biganə yanaşılır. Hər halda bu düzgün tendensiya deyil. Bir də mən Avraliqada VAR-ın olmamasına da təəccüb edirəm. Nəzərə alaq ki, UEFA Çempionlar Liqası və UEFA Avro Liqa elə UEFA-nın öz övladları kimi əziz olub və onların təşkil etdikləri turnirdirsə, belə-belə ədalətsizlik olmamalıdır və belə biganəlik olmamalıdır və bu biganəlik turnirin nüfuzuna da xələl gətirir. Sonradan Sevilla kimi, Inter kimi, Roma kimi, United kimi, Chelsea, Arsenal kimi komandalar ikinci heyətləri ilə çıxanda UEFA bunu heç də pis qəbul eləməsin. Çünki İnsan özü öz məhsuluna qiymət verməlidir, dəyər verməlidir. Sən bugün UEFA Çempionlar Liqasında VAR-ı təşkil edirsən, amma Avro Liqada yoxdurlar. Konferans Liqası 2021-ci başlayacaq, orada ümumiyyətlə yəqin ki, olmayacaq. O zaman bu nə qədər ədalətlidir, onu deyə bilmərəm. Milli komandamız noyabrın 16-sında Baxdil Arenada Weston oynayacaq. Bayıl gəlməyəcək, belə bir açıqlamanı Giggs verdi, komandanın baş məclisi. Gəlsə nəyə yazar, gəlməsə nəyə yazar, sabah ki, bu üçün bu onlar vacibdir, amma biz üçün formaldır.
Ve uzun sözün kısası bu kadar. 2 Mart'tan 20 Mart'ta kimdi biletler? Bitti mi veriliş? Evet. Bitti. Azadak Arezoğlu gelir. Ben gittim. Sabah debatta iştirmeyin biriyle. Allah'a emanet olun. Can Azerbaycan.